15 may tarixində saat 16:00 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Göytəpə Sərhəd Dəstəsinin xidməti ərazisində Yardımlı rayonunun Gendərə kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində 3 nəfər naməlum şəxsin dövlət sərhədini pozması aşkar olunub. Dövlət Sərhəd Xidməti mətbuat mərkəzindən verilən məlumata görə sərhəd pozucuları sərhəd naryadının dayan əmrinə tabi olmamış, sərhəd naryadına qarşı olduğu silahdan atəş açmış, əllərindəki yükü ataraq hadisə yerindən qaçmağa cəhd göstərmişlər. Sərhəd pozucularının açdıqları atəş nəticəsində baş leytenant Eyvazov Samir Elmaroğlu və kiçik gizir Alimov Fərhad Elçinoğlu yaralanıblar. Hərbi qulluqçular dərhal tip məntəqəsinə təxliyə olunub, lakin həyatlarını xilas etmək mümkün olmayıb. Hadisə yerində təxminən 10 kilogram narkotik vasitəyə bənzər maddələr aşkarlanıb. Hadisənin baş verdiyi ərazi qapadılmış və havadan nəzarət məqsədi ilə sərhəd aviasiyası tətbiq olunmuşdur. Sərhəd pozucularının axtarışı üzrə keçirilmiş əməliyyat qoşun tədbirləri nəticəsində sərhəd pozucularından biri saxlanılıb, digərlərinin axtarışı davam etdirilir. İran İslam Respublikası vətəndaşı olan sərhəd pozucusunun şəxsiyyətinin müəyyən edilməsi üzrə tədbirlər görülür. Dövlət Sərhəd Xidməti rəisinin tapşırığına əsasən Dövlət Sərhəd Xidmətinin rəis müavini, sərhəd qoşunlarının komandanı General Leytenant Araz Məmmədovun başçılığı ilə bir qrup zabit hadisə yerinə ezam olunub. Hadisə barədə aidiyyəti hüquq mühafizə orqanlarına və İran tərəfindən məlumat verilib.